deməli, Mənzər xanımın yazdığı kitabın rəyçilərinə Gülbəniz xanım Babayeva iştirak edir. Mən sözü Gülbəniz xanım verəcəm. Elmlərin doktoru, pasiyent, Nizami adına Ədəbiyyat İnstitutunun Mətbuat Tarixi və Publisistika şöbəsinin baş elmi işçisi. Çox sağ olun, Səfənin. Mən əvvəlcə bugünkü Mötəbər Məclisin bütün iştirakçılarını, ziyalılarımızı, şairlərimizi, yazarlarımızı salamlayıram. Və belə bir gözəl məclisdə iştiraka məni dəvət etdiyi üçün Salidə xanıma, Mənzər xanıma, Zakirə xanıma da öz təşəkkürümü bildirirəm. Oradan da üç qadınımızın, ziyalı qadınımızın bir araya gətirdiyi kitablar müasir Azərbaycan ədəbiyyatı üçün, bizim ədəbiyyatşünaslığımız üçün dəyərli əsərlər. Ən əvvəl onu qeyd etmək istəyirəm ki, bu əsər ümumiyyətlə sənətkarın pasportu sırasından buraxılan kitab, Mənzər xanımın kitabı, müəllifi, yəni Salidə xanımın ədəbiyyat tarixinə daxil edən bir əsərdir. Çünki hər adamın haqqında ədəbiyyat seriyasından olan, yəni şəxsiyyətin pasportu sırasından kitab buraxılmır. Bu kitabın özünün buraxılması, bu həm akademik Sahib bəyinin öz əməkdaşlarına verdiyi böyük dəyərdir ki, onun şəxsi təşəbbüsü, icazəsi ilə bu seriyadan olan kitablar nəşr olunur. İkincisi də Salidə xanımın geniş yaradıcılığına, polifonik yaradıcılığına verilən bir yüksək dəyərdir. Çünki Salidə xanım həm dəyərli alimdir, onun çox şaxəli yaradıcılığında elmi əsərlər mühüm yer tutur, tədqiqatları, elmlər doktoru kimi 2 dəfə müdafiə edir, fəlsəfə doktoru və elmlər doktoru adına layiq görülür, Moskvada müdafiə edir. Kitabda da Mənzər xanım, Salidə xanımın keçdiyi bütün həyat yolunu ardıcıl və sistemli şəkildə izləyə bilir. Çünki onun həyatından başlamış, yaradıcılığına qədər, keçdiyi ömür yoluna qədər, təhsil illərinə qədər hər bir şey haqqında ekskurslar var və geniş panoram yaradır gözümüzün qarşısında. Bununla belə kitabın ən önəmli və əhəmiyyətli cəhətlərindən biri də ondan ibarətdir ki, Salidə xanımın bir alim kimi, dəyərli bir ziyalı kimi yaradıcılığının müxtəlif istiqamətlərinə diqqət yetirir. O həm də nasir kimi, yazıcı kimi yaradıcılığına söhbət açılıb. Çox maraqlıdır ki, Salidə xanımın bu hekayə yaradıcılığında, ümumiyyətlə nəsr yaradıcılığında satira janrı daha geniş yer tutur və satirik məqamlara, incə yumora daha geniş yer verilir. Bu da təbiidir, çünki Salidə xanımın yazılarında aktual məsələlər dövrün, zamanın aktual problemləri ilə əksini tapır. Və bu aktual məsələlərdən daha çox mənim diqqətimi cəlb edən bir məqam oldu. Bilirsiniz ki, son dövrlər internet saytlarında və yaxud da müxtəlif mətbuat orqanlarında gənclərimiz yanlış olaraq klassik irsimizə qarşı bir mənalı, bəzən qərəzli münasibətlər bəsləyir. Bunun ziddinə olaraq, yəni Salidə xanım əsərində həmin məsələləri satirik və ironik bir tərzdə, bəzən sarkazma yüksələn eyhamlarla bizim nəzərimizə çatdırır o hekayələrdə və göstərir ki, bəzən, yəni bu Anar müəllimin əsərində də mən rast gəlmişdim, Bir Güllə Bahar Olmaz adlı bir hekayəsi dərc olmuşdu. Orada Anar müəllim göstərir ki, Nizami, Nəsimi, Füzuli, Sabir kimi bir duhalar bəzən tənqid obyektinə çevrilir. Və bəzən bu klassik irsimizdə yanlış münasibət əlbəttə ki, gənclərin düzgün yolda olmadığını göstərir. Bu mənada Salidə xanımda müraciət etdiyi hekayələrdə həm deyək ki, həm klassik irsimizə yanlış münasibət. Əsasən bunun bir hekayəsinin adını xatırlatmaq istədim. Ləzzətli söhbət əsərində, yəni hekayəsində də Cəlil Məmmədquluzadə irsinə yanlış münasibət bəsləyənlər. Bəzən mən özüm şöbədə, Mətbuat Tarixi və Publisistika şöbəsində əməkdaş olaraq bizə də dönə-dönə müraciət edirlər. Mirzə Cəlillə bağlı yanlış münasibətlərin şahidi oluruq. Biz bunlara cavablar hazırlayırıq, cavablar göndəririk ki, siz nə üçün o cür böyük realist ədəbimizə qarşı, məsələn, yanlış mövqedə dayanırsınız. Sabir kimi bir düha sahibinə qarşı bu cür yanlış mövqedə dayanırsınız. Bəzən də olur ki, hətta 20-ci əsrin böyük klassiklərinə, Səməd Vurğun kimi böyük bir ziyalımıza qarşı da olur bu. Ona görə də
bu əsərin, ümumiyyətlə bu tədqiqatın ən əhəmiyyətli, önəmli cəhətlərindən də budur. Çünki bugün biz klassik irsimizi dəyərləndirməsək, gələcək nəslə düzgün yol göstərməsək, əlbəttə ki, onlar bu zənciri, bu bağı, bu əlaqəni itirə bilərlər. Yanlış bir tendensiyaya uğraya bilərlər. Bu mənada götürəndə Mənzər xanımın əsəri, Salidə xanımın yaradıcılığını işıqlandıran bu əsər öz monumentallığı ilə, tarixi əhəmiyyəti ilə də diqqətimizi cəlb edir. Bu mənada klassik irsimizin sevilməsi lazımdır. Bəzən çox təəssüflər edirəm ki, ziyalılarımız hətta satiranın mahiyyətini başa düşməyərək onun üst qatına fikir verirlər, alt qatına fikir vermirlər. Və satirada, necə deyərlər, medalın üst tərəfi yox, alt tərəfi götürülür. Sabir deyərkən ki, millət necə taraz olur olsun, nə işim var deyəndə, onun biganəliyimiz görmürük ki, əslində onun vətən sevgisini, yanğısını görə bilirik. Və yaxud da deyəndə ki, təhsili ülum etmək ki, el mafəti candır, el mafəti can aldığı məşhur cihandır deyərkən, yəni elmidən, təhsildən uzaqlaşmaq demir, əslində ona daha çox müftəla olmaq, yəni içərisinə daxil olmaq deyil. Bu mənada götürəndə, ümumiyyətlə, bu tendensiyalara qarşı bu kitab tutarlı bir cavabdır. Buna görə də biz Mənzər xanıma, baxmayaraq ki, o bizim həm də bir gözəl yazıçımızdır, əməkdaşımızdır, alimimizdir, həm də bu cür dəyərli bir əsər bəxş etdiyinə görə Mənzər xanıma təşəkkürümüzü bildiririk. Sonra Zakirə xanım uzun müddətdir bizim kollektivimizdə işləyir, ədəbiyyat institutunun əməkdaşı kimi. Bu mənada götürəndə bütün deməli kollektivdə hazırlanan böyük şəxsiyyətlərin yubileyləri ilə bağlı bütün slaydların müəllifi məhz Zakirə xanım olur. Həmişə də akademik İsa Həbbəyli onun yaradıcılığını yüksək dəyərləndirir və göstərdiyi o çox mötəbər bir slaydlar hazırlayır və bizim dəyərli alimlərimizi, şairlərimizi, yazıçılarımızı oxucuya müsbət planına çox gözəl şəkildə, parlaq şəkildə təqdim edə bilir. Və Azərbaycan elminin deməli, bu cür yayılması, geniş arealda yayılması üçün göstərdikləri xidmətlərə görə həm Mənzər xanıma, həm Salidə xanıma, həm də Zakirə xanıma öz minnətdarlığımızı bildiririk və onlara yeni yaradıcılıq uğurları.